Bərdənin piyadalar kəndində kütləvi xəstəlik yayılıb. Sentyabrın 1-də kənd sakini tərəfindən daxil olmuş məlumat əsasında Bərdə rayon icra hakimiyyətinin, Səhiyyə Nazirliyinin xüsusi təhlükəli infeksiyalara nəzarət mərkəzinin və Respublika Gigiyena və Epidemiologiya Mərkəzi Bərdə şöbəsinin, Bərdə rayon mərkəzi xəstəxanasının, Baytarlıq İdarəsinin, Qida Təhlükəsizliyi Agentliyinin və polis şöbəsinin əməkdaşlarından ibarət xüsusi qrup tərəfindən kənddə monitorinq aparılıb. Səhiyyə Nazirliyi və təbibin birgə məlumatına görə monitoring zamanı kənd əhalisindən 6 nəfərin əl və qol nahiyələrində qara yara xəstəliyinə xas yaraların olduğu müşahidə edilib. Təbibin tabiliyindəki Bərdə rayon Mərkəzi Xəstəxanasının yoluxucu xəstəliklər şöbəsinin həkim mütəxəssisinin tövsiyəsi ilə həmin şəxslər rayon Mərkəzi Xəstəxanasının yoluxucu xəstəliklər şöbəsinə yerləşdirilib və 1 sentyabr 2022-ci il tarixində xəstələrdən götürülən laboratoriya müayinə üçün nümunələr Səhiyyə Nazirliyinin Mingəçevir regional xüsusi təhlükəli infeksiyalar nəzarət mərkəzinə göndərilib. Götürülən nümunələrdən üçünün nəticəsi müsbət olub. Laboratoriya müayinə nəticələri müsbət olan şəxslərin Bərdə rayon Mərkəzi Xəstəxanasının yoluxucu xəstəliklər şöbəsinə müalicəsi hazırda da davam edir. Onların vəziyyətləri stabildir. Yaxın günlərdə xəstələrin ambulator müalicə üçün evə buraxılması nəzərdə tutulur. Qeyd edək ki, törədicinin mənbəyi əsasən xəstə heyvanlar və bu xəstəlikdən ölmüş heyvanların cəsədlərinin basdırıldığı torpaq hesab olunur. Xəstəlik heyvandan insana keçir, lakin insandan insana keçmir.